Əsərinin üzərində imzası olmayan yeganə sənətkar müəllimdir, deyib dahilər. Bugün hər sahədə onların yetirmələri fəaliyyət göstərir. Hansı zirvəyə qalxmışıqsa, bu onların sayəsindədir. Müqəddəs peşənin dəyərli sahibləri. Onlar daima öz üzərində çalışırlar. Hansı yaşda olmalarına baxmayaraq, mütəmadi yerli və beynəlxalq tədbirlərdə iştirak edir, daha çox və fərqli təcrübəyə yələnərək bunu öz sinif otaqlarına qədər daşıyıb şagirdlərinə öyrədirlər. İlim və Təhsil Nazirliyinin tərkibinə keçdiyimiz müddətdən bəri bununla ikinci təlimdə iştirak edirəm. Birincisi, keçən il 2022-ci ilin dekabr ayında 5 günlük təlimimiz idi. Bugün təlimimiz biraz fərqlidir, çünki emosiyaların idarə olunması bizim işimizdə çox müsbət, bizə daha lazım olan bir işdir. Uşaqların hər biri ilə ünsiyyət qurmaq, emosiyaları bizə çox kömək edir. Bugün çox şey öyrəndik. İlim və Təhsil Nazirliyi ilə Asan İnnovativ İnkişaf Mərkəzi tərəfindən təşkil olunan təlimlərin əsas məqsədi vətəndaşlarla birbaşa ünsiyyətdə olan təhsil işçilərinin müvafiq biliyi və bacarıqlarının təkmilləşdirilməsi, vətəndaş məmnunluğunun artırılmasından ibarətdir. Üç müxtəlif peşəkar təlimçi və xarici ekspertlər tərəfindən aparılan təlim prosesi hər iştirakçı üçün master klasda daxil olmaqla 2 günlük nəzərdə tutulub. Təlimlərə regionlardan da müəllim heyəti qatılıb. Təxminən 700-ə yaxın məktəbə qədər təhsil müəssisələrinin, ümumi təhsil müəssisələrinin rəhbərləri, direktorlar, müdürlər, direktor müavinləri və hətta regional təhsil idarələrinin sektor nümayəndələri də bu təlimlərə cəlb olunacaqlar. Qeyd edim ki, ötən il 753 nəfər adı çəkilən şəxslər təlimlərə dəvət olunub. Onların bu il qiymətləndirilməsi də aparıb ki, bu təlimlərdə bizim həmkarlarımız, bizim dəyərli ziyalarımız hansı biliklərə gələndilər və qeyd edim ki, vətəndaş məmnunluğu adı altında təlimlərlə yanaşı həmkarlarımız mütəmadi olaraq ölkənin bütün regionlarına səfər eləyir. Orada ən ucqarlarda olan vətəndaşlara xidmət edən həmkarlarla görüşülür, onlarla müzakirələr aparılır. Vətəndaş məmnuniyyətində asan xidmət modeli, emosiyaların idarə edilməsi, effektiv ünsiyyət bacarıqları təlimlərin əsas mövzularıdır. Daha çox təcrübə əsaslı təlimdə diskussiyalar, qrup işləri xüsusi yer alır. Bir sözlə onlar həm öyrənir, həm də öyrədirlər. Hətta özlərinə həsr olunan bu gündə də. Gününüz mübarək, əziz müəllimlər. Günlar İlqarqızı, Tahir Əliyev, Təli Səhər.